Mən öz yolumdan gedirdim, o maşın da gəlirdi, möhkəm də gəlirdi. Gəldi, qabaqdan da bir maşın gəlirdi. Ona qoma çıxdı, mən çəkdim qırağa, xeyir olmadı, gəldi dəydi traktor. Şey şok belə deyilə. Maşından elə şoğlar sürdürə çıxartdılar. Siz haradan gəlirdiniz? Biz Altıbənddən özə gedirik. Hadisədən bir bu qadın, yoluma çıxdım, yoluna gəldim. Lapet belimə çıxdı, nə var dedim. Hatırlamışsınız da hadisə necə oldu?